Biz Ayaz'ın heç vaxt boşanmayacağıq. Mənə dediklerinden sonra özümü gələ bilmirəm. Ama neyin yiyeceğimi bilirəm. Eğer kardeşime göre aramızda böyle problemler olacaksa gel indiden həll eləyə bilərəm. Son gülasın sonra sürpriz gözlüyüm. Yeni sən bəyə sürpriz mənim olacaq. Alo. Ayaz'a xəstəliyi sən demisən? Mən olmayanda bura girməmsən. Ata Ocağı 17 yanvar saat 22'de Xəzərdə.